Külli miqdarda narkotik vasitələri satış məqsədi ilə İrandan gizli yolla Azərbaycanın gömrük sərhədindən qaçaqmalçılıq yolu ilə keçirməkdə təqsirləndirilən Azər İbrahimov və keçmiş amonçu Fuad Əhmədovun məhkəməsi yekunlaşıb. Bakı Cinayətlər Məhkəməsinin hakimi Əli Məmmədovun sədri ilə keçirilən prosesdə onlara hökm oxunub. Hökmə əsasən Azər İbrahimov 10 il 6 ay, Fuad Əhmədov isə 11 il müddətinə azadlıqdan məhrum ediliblər. Xatırladaq ki, ötən prosesdə prokuror Eldar Həmzə ittiham nitqi ilə çıxış edərək məhkəmədən hər iki təqsirləndirilən şəxsin 13 il müddətinə azadlıqdan məhrum edilməsini istəmişdi. Qeyd edək ki, AMON-un tərkibində dövlət çevrilişinə cəhd etməyə görə 13 il müddətinə azadlıqdan məhrum edilərək 9 il sonra əfvə düşən Fuad Əhmədov yenidən həbs edilib. 50 yaşlı AMON-çu bu dəfə qanunsuz narkotik dövriyyəsində və qaçaqmalçılıqda ittiham olunub. Şirkətlərin birinə məxsus avtomobillə taksi sürücüsü işləyən Əhmədov 1500 manat qarşılığında İrandan Azərbaycana narkotik keçirməyə razılaşıb. Şahbaz adlı şəxsdən götürdüyü narkotik vasitəni gömrük postundan keçirərkən saxlanılıb. Belə ki, Əhmədov gətirdiyi narkotiki Bakıdakı evində Şahbazın göndərəcəyi adama təhvil verməli imiş. Onunla birgə mühakimə edilən Azər İbrahimov da Dövlət Gömrük Komitəsinin və Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşlarının keçirdikləri birgə əməliyyat tədbirləri nəticəsində saxlanılıb. Onlardan 4 kilodan artıq çəkidə kustar üsulla hazırlanmış heroin narkotik vasitə ələ keçirilib. Hər iki şəxsə qarşı Cinayət Məcəlləsinin 234.4.3-cü, yəni külli miqdarda qanunsuz narkotik dövriyyəsi, 234.4.1-ci, yəni qanunsuz olaraq narkotik vasitələri, psixotrop maddələrlə əldə etmə, saxlama, daşıma, göndərmə, qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən törədildikdə və 206.3.2-ci, yəni qaçaqmalçılıq qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən törədildikdə maddələrlə ittihamlar sürülüb. Orxan Rasifoğlu, məhkəmə xəbərləri.